Hurma, alma, armut, albalı, gilas, gavalı, pomidor. Ümumilikdə ondan çox müxtəlif meyvələrin qurudulmasını görürsünüz. Bütün bunlar Balakənin Hənifə kənd sakini Məlahət Alavasovanın Qadın İnkişaf Qrupu tərəfindən hazırlanıb. Sabahın xeyir Azərbaycan proqramı izləyicilərinə bu meyvə qurularının necə hazırlanması haqqında söhbət açasıyıq. 11 xanımın hər biri Hənifə kəndinin lider qadınıdır. Hər kəsin təklikdə gördüyü iş gözəldir, ancaq onların gücü birləşəndə daha möhtəşəm olur. Bizim komanda buna əyani misaldır. İstehsal qrupunun rəhbəri Məlahət Alvasova belə deyir, o uzun illər bir yerdə çalışdıqlarını, məhsulların keyfiyyət və tamına görə seçildiklərini vurğuluyor. Bağımızdan yığıb gətirdiyimiz meyvələrimizi burada tamamilə təmiz olduğuna əmin olana qədər yaxşı-yaxşı yuyuruq. Bundan sonra meyvələrimizi yığırıq, aparırıq. Orada meyvə qurutma sexi var. Orada meyvələri soyur, dilimləyir və makinamıza yerləşdiririk. Bağımızda həyətimizdə meyvə israf olmasın şüarı ilə yola çıxan xanımlar əsasən Hənifə kəndində yerləşən meyvələri qurutmaqla yerli sakinlərə dəstək olurlar. Xanımlar bizi istehsal prosesi ilə tanış etdilər. Meyvələr yuyulub, gəlib hazır şəkildə soyulmuş, indi dorğanıb setkalara düzülür və makinaya qoyasıyıq bunları. Bir sutka ərzində orada qalır, sonra onu qurudulmuş halda götürüb, qoyuruq vakuma. İstehsal qrupunun rəhbəri Məlahət xanım deyir ki, bu avadanlıqlar komandaya müxtəlif illərdə əldə etdikləri uğurlara görə hədiyə olunub. Bu hədiyələr Azərbaycan Kənd Təsərrüfatı Nazirliyi, Avropa İttifaqı və FAO-nun birgə layihəsi olan Azərbaycanın şimal-qərb bölgəsində dayanıqlı və inklüziv agro-ərzaq sistemlərinin inkişaf etdirilməsi layihəsi çərçivəsində qazanılıb. İlk başlayanda bizdə çox az məhsulumuz var idi və onu satmaq problemimiz var idi. Sonradan bu beynəlxalq layihələrə qoşulduq və biz avadanlıqlar almağa başladıq. Hal-hazırda bizim istehsal etdiyimiz meyvələrə tələbat var. Bizim bir meyarımız var, biz kənddə meyvəni batmağa qoymuruq. Kənddə bütün həyətdə, bacada olan meyvələrin hamısını yığırıq, yuyuruq və quruduruq. Qrupun məhsulları keyfiyyətli olduğuna görə onların alıcıları da çoxdur. Məlahət xanım qadınları hər zaman inkişaf etməyə və dəyişikliklərdən qorxmamağa səsləyir.